Saatlı prokurorluğu rayon ərazisində iki nəfərin boğularaq ölməsi hadisəsinin təfərrüatını açıqlayıb. Rayon prokurorluğundan bildirilib ki, avqustun 19-u saat 19 radələrində Saatlı rayonunun Qıraqlı kənd sakinləri 1979-cu il təvəllüdlü Sübhan və qardaşı oğlu 1992-ci il təvəllüdlü Əkrəm Aslanovun suda boğularaq ölmələri barədə rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla müəyyən edilib ki, birlikdə Araz çayının rayonun Musalı kəndindən keçən hissəsində balıq ovu edən zaman Sübhan və Əkrəm sonuncunun suya düşen az yaşlı iki uşağını xilas ederek özleri suda boğularak ölüb. Az yaşlılar yaxınlıkta balık ovlayan şəxslər tərəfindən sudan boğulmaqdan xilas edilerek xəstəxanaya yerleştirilib. Hazırda səhhətləri qənaətbəxşdir. Faktla bağlı Saatlı rayon prokurorluğunda araşdırma aparılır.